Necə ola bilər ki, şair burada olsun və bizim çox sevdiyimiz bir şeir var, onu deməsin, bu yaxşı olmaz. Mən istəyirəm alqışlarınızla, o müəllimin bir şeir var, ondan istəyək. Hamılıqla bərabər, xatirələr şeiri. Bir yerdə nə? Xatirələr! Əlbəttə, Nisa xanım, çox sağ olun. Alqışlara görə çox sağ olun. Əlbəttə ki, nə bir yüz şeir söyləyərəm bir Nisa xanımın sözü ilə əlbəttə. Bir halda ki, burada ən böyük dinləyicim oturub, Flora xanım oturub. Niyə yanır bu ocaq? Yanıb külü qalacaq. Bilmirəm nə olacaq. Olanı xatirədir. Qar yağır narın narın, üzü gülür dağların, o yaşıl yarpaqların solanı xatirədir. Ay çəmənin çiçəyi, niyə soldu ləçəyin, bu dünyanın gerçəyi, yalanı xatirədir. Niyə çıxdıq yola biz, dəli olub bu dəniz, bir adadır sevgimiz, hər yanı xatirədir. Gerçəkdir, yoxsa yalan, gəlib keçdi nə zaman? Sevginin ömrü bir an, qalanı xatirədir. Qalanı xatirədir. Çox, çox təşəkkür edirik, çox təşəkkür edirik. Evet.